Belə qərar gəldi ki, bu kənddən düz qalılı kəndində bir məktəbdə nə qədər uşaqlar gəlir məşq edir və çox gözəl bir əyləşləri var. Azərbaycan çempionları vermişik dəfələrlə. Dünya çempionu, dünya ikincisi, dünya üçüncüsü, beynəlxalq turnirlərdə. Sırf əyib bu kəndində, burada. Və qərara gəldik ki, çox gözəl uşaqlar var. Qərara gəldik ki, burada da bir dənə bölməmizi açaq. Və şükürlər bizim bugünkü günü. Sağ olsun Belbəy, Belbəy qardaş və atası. Minnətdar ki, dəstək oldular. Bütün hər əziyyəti olan çəkiflər, hər işi olan çəkiflər. Müəllimlərin böyük iş gördülər, sağ olsunlar. Avadanlıqları almağa hər bir şey. Və elədik. Bu işi gördük qardaş ki, çalışsın, gənclərimiz idmanla məşğul olsunlar. Başqa yola getməsinlər, çəkək. Bu qədər, buyurun, Aqsaqqal. Siz də xeyir duanızı verin bizə. Yeni il günündə çıxıram yola. İlahi uğruma saadət gətir. Heç nə istəmirəm qismətdən artıq. Nə qədər bol olsa məhəbbət gətir. Bu yeni ildə mənim ilk rast gəldiyim yeni bir tədbirdir. Mən kəndimizin yaşlı müəllimlərinin nümayəndəsi kimi, kəndimiz adından, elimiz, obamız adından sizi təbrik edirəm. Bunun özü xalq üçün, gələcək nəsil üçün böyük bir işdir, böyük tədbirdir. Bugün bizim bütün kəndin nümayəndələrin əksəriyyəti iştirak edə bilərdi. Amma müxtəlif yerlərdə olduqlarına görə hamı iştirak edə bilmir. Məhəllə məlumlardır, məhəllə məlumlardır. Bu gün biz belə xalqımız ürəklə, ürəklə sevə-sevə hakimiyyətə təsdiq elədiyi məhəllə məlumdir. Məhəllə məlum, sizi də təbrik edirik. Qədimləriniz sayalıdır. Bax, belə tədbirlər bu çox olsun. Çox sağ olun. Təbrik edirik. Sağ olun. Sağ olun. 23-cü ildir iş günüdür, bizim aşağı abirlər bu yox idi bu idmanları, çox mübarək, çox uğurlu, çox uğurlu olsun, biz də xoş, çox uğurlu. Çox gözəl tədbirlər ki, onu elədiyim üçün mən öz təşəkkürümü edirəm sizə, çox sağ olun, var olun. Mən arzu edirəm ki, idmançılar çox olsun, gəlsin, yetişdir. İdman Azərbaycanı dünya tanıdır, idman tanıdır, müəllimlər tanıdır. Ancaq birinci idmandır. Yenə xeyirli qurulsun. Çox sağ olun. Allah xeyir versin. Çox sağ olun. Təşəkkür edirəm. Buyurun. Mən də sizin timsalınızda bu zamanda bütün gənclərin hamısını təbrik edirəm. Bugünkü gün münasibətlər və xüsusən də yeni münasibətlər. Doğrudan da çox əlamətlər bir gündür ki, bizim yeni ildə ilk görəcəyimiz işlərdən biri də gözəl adımlardır ki, bu gənclərimiz gələcəyi sağlam olsunlar. Bu öndərin dediyi kimi gələcək gənclərin çiyinləri üzərində qurulmuşdur. Doğrudan da sağlam bədəndə sağlam ruh olar, belə bir deyim də var ki, bu gənclərimiz sağlam olsunlar, sağlam düşüncəli insanlar olsun, dövlət üçün, xalq üçün çalışmağı bacarsınlar. Mən sizə işlərində uğurlar arz edirəm. Mənim də sizə xüsusilə minnətdarlıq edirəm, sizin nailiyyətlərinizdən də məlumatım var. İnşallah uğurlarınız daha böyük olur. Çox sağ olun, sağ olun. Təbrik edirəm. Mən də Elbəyə bir valideyni kimi əvvəla ağsaqqallardan üzr istəyirəm. Mən də bir kəlmə deyim. Bir valideyn kimi Allah xeyir versin deyirəm. Bugünkü gündə sizə çox sağ olun deyirəm. Mərcə çəkib gəldiniz. İsa müəllim mənim qəlbimdə o qədər bir yuva salmış insandır ki, mən heç o gündən fikrimdə idi ki, İsa müəllim burada açılış ola bilməz. İsa müəllim bizim kəndimizin yox, Azərbaycanın ziyalısıdır. Azərbaycanı sevilən bir insandır. Yəni, əvvəla Allah şəhidlərimizə rəhmət eləsin, qadirlərimizə can sağlığı versin. Bizim müharibəni udmaqda da bizim idmanımızın çox böyük rolu var. Evet. Çox sağlam inkişaf elədilər, çox sağlam belə can belə sarsılmadan, dayanmadan bəli qələbəmiz də idmanın şoxuna oldu. İdman bizə hər dəqiqə lazımdır. Hər dəqiqə idman bizə gərək. Mən öz adımdan da daim oğlu Abbas müəllim burada olmadı. Mənim qapımda xeyir iş olsun, şər iş olsun. Ən birinci Abbas müəllimlə məsləhətim olur. Gələndə söhbət yoxdur, o da yenə öz xeyir duasını verəcək. Elə onun adından da Elbəyə deyirəm, xeyir olsun, uğurlu olsun. Allah hər birimizə can sağlığı versin, Allah ömür versin İsa müəllim hər birimizə. 2004-ün
Belə sizlə yenə qeyd edəyək. Allah sizə də ömür versin, bizə də ömür versin. Çox şair bir sözü var, deyir, heç şəhərdə gəlməsin şirin nərəti, ona qalib gələn insan qüdrəti. Hər şeyi ölçərsə dost məhkəməsi, yaxşı da yalan da orada tanınır. Mən çox fəxr edirəm, səməllim, mən onun nəvəsi yerindəyəm, mənim sözümü yerə salmadım. Bax, bu bir məhkəmə idi, yaxşı da, yaman da, səməllim, sizə böyük minnətdarım bildirəm. Çox sağ olun. Bu yaşınızda əziyyət çəkdiniz, gəldiniz, minnətdarım sizə. Sağ olun, çox sağ olun. Bir daha Allah mübarək eləsin. Sağ olun, sağ olun. Müslüm müəllim, ona yerdə işimiz. Çox sağ olun. Zəyin olun ki, minnətdarım sizə çox sağ olun. Rəşad, yaxınlaşsan, bir dəqiqə. Allah xeyir versin inşallah. Xeyir işə vəsil olan hər bir kəsdən Allah razı olsun inşallah. Davamlı olsun inşallah. Yəni hər kim ki burada nə əziyyətlər çəkir inşallah Allah qarbiləsin. Allah bu kəndə hər zaman belə xeyir işlər qismət eləsin. Allah hər birinizə razı olsun. Sağ olun, çox sağ olun. Rəşad, bir dəqiqə dəyək durar, mən bir kəndə söz deyərdim başlayacaq. Vaxtınızı alacağım, bağışlayın, sağ olun, bir kəndə söz deyəcəm. Bir günləri olan, fakt olan şeyi, özü şahitləyir, özü deyək. Bir günləri yaxınlaşdı bizim zala, bir neçin bundan qabaq, Rəşad. Dedi, belə-belə, məlum, mən çox həvəsim var idmanlar, mən ilə gitmək istəyən, belə-belə. Mən də belə baxdım ki, Rəşadın yaxşı götürdə, nəsə oturdum. Fikirləşdim, dedim, sən gələrsən, görək, nə edirik? Bir məş gəldi, iki məş, üç məş, baxdım, gördüm, yox, haçdır bu. Həvəs var. Nə yaşayır bu, ayrıca. Məksə, bunları sizə niyə danışıram, nəyə görə danışıram? Ona görə danışıram ki, baxın, burada məşqçi Rəşad olacaq, baş məşqçi mən olacaq, rəsmi şəkildə. Yəni ki, işi bu axaracaq da, mən də həmişə yanımda olacaq. Və bunun üzərində işlədik, gördüm, yox, bu effekt verir. Aradan bir müddət keçdi, heç bir il keçmədi. Bir ilə yaxın, 9 ay olan belə keçdi. Bakı şəhərini keçirilən sərətçidə dünya çempionatında dəvət aldıq. Götürdüm, apardım, getdi. İnanırsınızmı? Gəldi bu finalda federasiyanın saxladığı əlində uşağı vurdu naqarlıqlar. Hansı ki, federasiya İminnovay əlində saxlayır ha. Və mən orada Rəşadın çıxanda bir kəlmə söz verdim, dedim, heç bir şey eləmirsən, bir dənə zərbə işləyirsən, qutardı, artıq hər iş eləmirsən. Elə ondan da həll elərdi, qoyduğun da silkələndi, orada da qaldı. Və ondan sonra, ondan bir müddət keçdi, dünya çempionluğunu götürdü və bir müddət keçdən sonra dalınla sırası şeyə, kəmərə döyüşə, baxın, bu kəmərə döyüşə dəvət aldı. Bu kəmərə döyüşə dəvət aldı. Bu şey yanıb peşəkar yedi. Peşəkarlığa görə. Götürdüm, atqaz eləmədim. Düzdür, fikirləşdim sizdə. Aparıq, aparmayaq, ölçü biçir. Apardıq, getdim aşağı olsun orada da. Çox ağır oldu, amma öz sözünü deyildi. Ağır oldu, öz sözünü deyildi. Fəxrimiz də bəli. Gəldik, icra başçımız sağ olsun. Fəxri fərmanla mükafatlandırdı. Məhmət müəllim. Bu bizim dünya çempionatı oldu. Azərbaycan Respublikasının İdman Naziri Azad Rəhimov yaşayır orada. Onun təsdiq rəsmi şey. Bir dənə şey demək istəyirəm. Çox dünya çempionatları var ki, bunu insanlar bilməlidir. Rəsmi olur, qeyr-rəsmi olur. Təşkilatlar keçirir. Əgər ölkənin nazirliyi icazə vermirsə, orada icra rəsmi yox. Amma bizim Rəşad rəsmi şəkildə əldə nə elədirsə də. Axırda gəldim mən 2019 Toluzda kompleksdə böyük bir yarış saldım. Güclü Azərbaycanın imancısından çox güclü yek olanımızla qarşılaşdı orada. Baxdı belə gətirdi, qol qırıldı. Qol o yarışda qırıldı, iki sümük var burada, ikisi də. Həkim başladı şey eləməyə, icazə verir. Yoxsa inanın, mən bu sözü burada deyiləm, yalnız bir neçə tərəfdən bu var, intası yuxarıları qaldırmaq və həm. Lapuanı. Yəni, Rəşad dünya reytik cədlərinə düşəsi idmançıdır və orada yer kültürəsi idi. Çox həvəsidir, çox belə. Ha, düşünürdük, buna nəsə eləyək, sağ olsun, bəyəcə əziyyət çəkdi, böyük əziyyət çəkdi, yer yaratdı. Biz arzuluyuruq, uşaqlar gəlsin burada. Yalanın hər bir kəs, hər bir kəs düşünməlidir ki, o təkir mülkündür. Bəli, bəli. O yarandırı
evden, obadan, şehirden, vətəndən onun bəhrəsidir. Ona qabiliyyəti hansı sahədədirsə, o qabiliyyətlə o sahəni inkişaf elətdirməlidir. Vətənini, kəndini ucaqmalıdır. Çox sağ olun ki, bax bunu bizə izah elədiniz. Təbrik edirik, yeni-yeni qəhrəmanlar yetişir, yeni-yeni belə xoş nəticələr olur. Bir də bir şey baxdığınızda olun, dərdur bir dəqiqə. Noyabrın 5-i, bax bu, bu da sizin kəndində yoxlanmış, Şahid qardaş. Bunun övladı 9 yaşı var. Noyabrın 5-ində Azərbaycan çempionu oldu. Ay maşallah, təbrik edirəm. Azərbaycan çempionu oldu. Elə bir səy gətirək inşallah. Elə dalınla da gəldik bir müddət keçən kimi Peşəkarlı Ligiya dəvət aldı kəmərə. Apardım Xaçmaz'a, orada da kəməri götürdü gəldik. Ay maşallah. Mən başlayıram bir dənə də o Tunar balamızı almışdıyam. Bəlkə də burada nə qədər idmançılar çıxacaq ki, inşallah kəndinin başınıza edəyəcək. Asıl tortu kəsəriz. Asakansı yerdə olma olmaz. Həmşə öndə deniz asakalı olacaqlar. Mənim köməkçiyim. Gəlin, ona gəlin. Mənim öz kəsəriz. Mənim gəl. Saxta hamınız əlinizə. Sən də. Elə biləmin. Ya Allah. Ali. Xeyrə qurur olsun. Həmişə mənim gəl. Nə var? Əlini tut. Ay Allah. Allah. Xeyri uğurlu olsun, nəticələr, yaxın günlərdə nəticələrini götürürsünüz.